Niyugatı Qərb Dəmir Yolu Vağzalından adından da bəlli olduğu kimi, buradan qatarlar Qərb istiqamətinə yollanır. Vağzala yerləşdiyi meydanın adı verilib. Əvvəlcə burada 1846-cı ildən açılan ilk Budapeşt-Vaz Dəmir Yolu stansiyası var idi. O vaxt yeni binanın tikintisini məşhur memar Gustav Eiffelin Parisdəki tanınan güllənin müəllifinin şirkəti aparırdı. İnşaat işləri isə 1877-ci il oktyabrın 28-də başa çatıb. Stansiyanın işini pozmadan və müvafiq olaraq, əvvəlki binanı dağıtmadan yeni konstruksiyalar qurmaq tikintiyə çətinlik yaradırdı. Dahi memar əvvəlki qurğunun üzərində pavilyon tikməklə bu məsələnin həlli yolunu tapdı. İşlər başa çatdıqdan sonra köhnə konstruksiyalar söküldü. 1911-ci ildə vağzalın deposunda Avropada ən iri dəmir yolu muzeyi olan Budapeştin Dəmir Yolları Muzeyi açıldı. Bəlkə də elə bir turist yoxdur ki, Macarıstan paytaxtına gəldiyi zaman bu gözəl yeri görməsin.